1,8 milyard yetkin insan kifayət qədər fiziki fəaliyyət göstərmədiyi üçün xəstəlik riski altındadır. Araşdırma Ümumdünya Səhiyyə Təşkilatından olan tədqiqatçılar tərəfindən akademik həmkarları ilə birlikdə aparılıb və The Lancet Global Health jurnalında dərc edilib. Tədqiqatda deyilir ki, dünya üzrə böyüklərin təxminən 31%-i, təxminən 1,8 milyard insan 2022-ci ildən bəri tövsiyə olunan fiziki fəaliyyət səviyyəsinə uyğun gəlmir. Tapıntılar böyüklər arasında fiziki fəaliyyətsizliklə bağlı narahatlıq doğurur. Belə davam edərsə, 2030-cu ilə qədər hərəkətsizlik səviyyəsi daha da yüksələcək və 35%-ə qədər çoxalacaq deyə proqnozlaşdırılır. Ümumdünya Səhiyyə Təşkilatı böyüklərə 150 dəqiqə orta intensivlikdə fiziki fəaliyyət və ya 75 dəqiqə güclü fiziki fəaliyyətlə məşğul olmağı tövsiyə edir. Fiziki hərəkətsizlik böyüklərdə infarkt, insult, ikinci tip diabet, demans, döş və kolon xərçəngi kimi ürək-damar xəstəlikləri riskini artırır. Narahatlıq doğuran odur ki, cins və yaş arasında fərqlər kifayət qədər çoxdur. Fiziki hərəkətsizlik qlobal miqyasda kişilərlə müqayisədə qadınlar arasında daha çox rast gəlinir. Hərəkətsizliyin nisbəti 29% ilə müqayisədə 34% təşkil edir.